Özbəkistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin təşəbbüsü ilə Azərbaycan Dövlət Pedaqoji Universitetinin Beynəlxalq Əlaqələr üzrə prorektoru, professor, Azərbaycanda tanınan şairə Mahirə Nağqızının özbək dilində Daşkənddə çap olunan Yana oy keçədi, yıllar otadi, yenə ay keçər, illər ötər adlı şeirlər kitabının təqdimatı keçirilib. Mərkəzdəki Heydər Əliyev Muzeyində baş tutan təqdimat mərasimində Özbəkistanın mədəniyyət və incəsənət xadimləri, şair və yazıçılar, ali məktəblərin müəllimləri, tələbələr iştirak edib. Təqdimat mərasimini giriş sözü ilə açan Özbəkistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin direktoru Akif Maarifli Mahirə Nağqızının ədəbi yaradıcılığı haqqında söz açaraq onu ürəyi vətən sevgisi ilə döyünən bir şairə və eyni zamanda yeni nəslin, tələbələrin sevimlisi olan pedaqoq, vətənini dərin məhəbbətlə sevən bir ziyalı kimi səciyyələndirib. Hakim Maarifli Mahirə Nağqızının həm alim, həm də şair kimi çox sayda kitablarının, monoqrafiya və elmi publisistik məqalələrinin olduğunu, onun təkcə Azərbaycanda deyil, bütün Türk dünyasında da yaxşı tanındığını qeyd edib. Təqdimatı keçirilən nəşrin Mahirə Nağqızının özbək dilində işıq üzü görən birinci kitabı olduğunu bildirən Akif Maarifli, Azərbaycan Mədəniyyət Mərkəzi tərəfindən müəllifin bir elmi monoqrafiyasının da özbək dilinə tərcümə edilərək tezliklə çap olunacağını bildirib. Daha sonra çıxış edən Özbəkistan Yazıçılar İttifaqı sədrinin müavini Qayrət Məcid bu münasibətlə Mahirə Nağqızını təbrik edərək kitabdakı şeirlərin məziyyətləri haqqında söhbət açıb. O deyib ki, Mahirə Nağqızının şeirlərində anaya və vətənə məhəbbət qırmızı xətt kimi keçir. Əminəm ki, bu toplu özbək oxucularının sevimli kitablarından biri olacaq. Çıxış edən Nizami adına Özbək Milli Pedaqoji Universitetinin prorektoru Dosent Dilnoza Xolmuradova sözü gedən nəşrdə yer alan şeirlərin gənc nəslin vətənpərvər ruhunda yetişməsi baxımından çox dəyərli poetik nümunələr olduğunu, burada yer alan şeirlərin insan qəlbini riqqətə gətirdiyini vurğulayıb. Təqdimat mərasimində çıxış edənlər Azərbaycan mədəniyyətinin təbliği, ədəbiyyatımızın, ələlxüsus da müasir poeziyamızın tanınması baxımından bu tədbiri çox mühüm hadisə kimi dəyərləndiriblər. Tədbirin bədii hissəsində tələbələr tərəfindən Mahirə Nağqızının şeirləri səsləndirilib, onun şeirinin sözlərinə bəstələnmiş mahnının videoklipini nümayiş etdirilib. Tədbirin sonunda çıxış edən müəllif Azərbaycan Mədəniyyət Mərkəzinə və tədbir iştirakçılarına öz təəssüratını və ürək sözlərini bildirib. Tədbirdən sonra Mahirə Nağqızı tərəfindən oxucular üçün imza mərasimi təşkil edilib.